Hərbi qulluqçularımızın sayıqlığı nəticəsində Ermənistan tərəfinin təxribatının qarşısı qətiyyətlə alınıb, atəş mövqələri susdurulub. Ordumuz tərəfindən görülən cavab tədbirləri zamanı Ermənistan silahlı qüvvələrinin bölmələri xeyli sayda itki verib. Hazırda qeyd olunan istiqamətdə nisbi sakitlikdir, əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Bugün erməni təxribatı nəticəsində 3 hərbçimiz şəhid olub. Bunlar Zalov Vidadi Nizami oğlu, Həsənov Elşad Qabil oğlu və Tağıyev Səbuhi Gündüz oğludur. Şəhid olan hərbçilərimizin şəkillərini sizlərə təqdim edirik. Qeyd edək ki, şəhid olan hərbçilərin üçü də gizir olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin.